Xəbər verildiyi kimi, Görüş Qafan yolunun Şurnuq kəndi ərazisindən keçən zolağa nəzarət edən Azərbaycan polisi burada hərəkət edən avtomobilin üzərindəki Qondarma Respublikanın Qondarma bayrağını elə yerindəcə süngü ilə qazıyıb. Sosial şəbəkədə yayılan məlumata görə həmin görüntülərdə avtomobillərin üzərindən Qondarma bayrağı silən Orxan adlı polis əməkdaşı olub. Polisimiz süngü ilə həmin Qondarma bayrağı sildikdən sonra Qarabağ Azərbaycandır deyərək sürücünü yola salır.